İşğalçı Rus ordusunun Ukraynaya hücumundan sonra növbəti uğursuzluğun görüntüləri yayılıb. Ukrayna Dövlət Sərhəd Xidmətinin yaydığı kadrlarda işğalçıların Kiyevə hücumu zamanı üzləşdiyi itkilər əks olunur. Ukrayna Silahlı Qüvvələri Kiyevə hücumun qarşısını alarkən işğalçılara məxsus 50 döyüş texnikası, tonlarla silah-sursat, canlı qüvvə daşıyan bir neçə KAMAZ markalı yük maşınları və hərbi qərargahı artilleriya zərbəsi ilə məhv edib.